bugünlərdə ölkəmizdə baş vermiş bir faciə və hadisə ilə əlaqədar olaraq narkoloji dispanserdə baş vermiş yanğınla əlaqədar həyatını itirənlərin xatirəsi bir dəqiqəli sükutla yad edilir. Peşkar Futbol Liqası belə bir təşəbbüslə çıxış edib və bundan əvvəlki oyunlarda, eyni zamanda bundan sonraki oyunda da bir dəqiqəli sükut elan olunacaq dünyasını dəyişənlərin xatirəsinə. Dünyasını dəyişənlərə Allahdan rəhmət dilir, yaxınlarına səbir dilirik. Baxaq görək, nələr baş verəcək istəyimiz. Maraqlı, baxımlı bir oyundur. Ümid edək ki, komandalar bugün bizə bu zövqlü anları yaşadacaqlar. Kimin qalib gəlməsinin təbii ki, bizim üçün heç bir önəmi yoxdur. Yetər ki, maraqlı mübarizə şəraitində bir oyun geçsin. Qarşılaşma maraqlı olsun, qollar olsun və oyunun sonunda hamı bu qarşılaşmadan zövq alsın. Sol cinahda bir boşluq var idi Qəbələdə, amma Ürfan ötürmə gəlmədi və Neftçi top ələ keçirib. İndi əkizm təşkil olunan bilər Neftçi futbolçuları tərəfindən. Namiq Ələsiyarov sürətlə irəliyir. Namiqin zərbəsi və top qapı türünə dəydi. Artıq Neftçi futbolçuları qolu bayram edirdilər. Alınmadı. Bir daha. Baxaq, Elvin Camalov son ədə mübarizə aparsa da heç cür qarşını kəsə bilmədi Namiq Ələsiyarov, onu dayandıra bilmədi. Yusif Nəbiyev, Famusa Kone, Ozobic, Ozobic irəliyir, Yusif oynadı, Yusifin ötürməsi qapı qarşısına, qapıya zərbə endirilir və qol! Hesab açılır, 33-cü də isə Qəbələ hesabı açır. Budur, bir daha baxırıq. Və burada zədəli futbolçu da var Neftçiləri gəlmişkən. Bir daha qolun vurulmasını bir daha izləyirik. Yerdən Əmədov bu zərbəsi. 6 futbolçusu var. Rəqibin cərmə meydançası zonasında. Ötürmə gəlir qapı qarşısına və belə bir məqamda topu qapıya göndərmə mümkün olmadı Ruslan Qurbanov. Namiq, yaxşı, Allahcı hərəkətlə iki rəqibi keçir. Namiq Ələsiyarov sürətlə irəliyir. Bir Abdullah top istəyir. Emin Mahmudov oynayır, amma Emin top uğruna mübarizə aparır. Veysan bərabərləşir, çox kobud bir səhv. Qəbələ müdafiəsindən çox kobud bir səhv. Qolun müəllifi Mir Abdullah Abbasov. Bir daha baxırıq Əmnepsonun təkrarına. Fikir verin. Burada topun qarşısını kəsməyə çalışırdı. Zernidubdan ardıcıl ikinci oyundur səhv. Hacıyevin topa gələməsi imkan vermədi. Dərhal out yerinə yetirilir. Təhlükəli vəziyyət yarana bilər. İndi Neftçinin daha bir hücumu təhlükəli ola bilər. Qapıya zərbə indirilir və qol! Bu dəfə Ignacio Herrera. Rəqib futbolçunu arxada qoydu və 73-cü dəqiqədə Neftçi ikinci qolu vurur. Çox qayğılı görünür, başa düşmək olar. Fikir verin. Bezatosun ayaqlar arasında top tora daxil oldu. Ürfan Abbasov bu episodda nə cür oldu ki, Herreranı belə nəzarətsiz buraxdı. Herreran nə zaman onun arxasından qaçdı? Ürfan komandasının baş məşqçisi artıq çox həyəcanlıdır. Komanda qələbəyə yaxındır. Ötürmə gəlir qapı qarşısına. Rəşad Əzlidən kobud bir səhv. Az qala topu öz qapısına göndərəcək Neftçinin qapçısı. Hər şey yaxşı qurtardı Neftçi üçün. Bu səbəbdən bəlkə topu tam olaraq yaxşı görə bilmirdi, amma hər halda bəxti gətirdi. Qayda pozuntusu yoxdur. Neftçi əks hücuma çıxır. Təmkindən topu aldı burada Namiq Ələsiyarov. Və burada sarı yoxsa qırmızı? Sarı ya qırmızı, çünki Elvin Camalovdur. Qırmızı. Qırmızı çıxdı Yusif Nəbiyevə. Rəqibi aşkar qol vurmaq imkanından məhrum etdiyi üçün ediləcəkmi? Yox, deyəsin elə. Edilmir, bir qədər gözləyirlər. Mike Campos meydana çıxmalıdır. Bir daha baxırıq. Diqqətlər hakimə yönəlib. Ürfan Abbasov topu irəli göndərməlidir. Göndərir də. Kim götürəcək? Dabo. Götürə bilmədi, qapıya zərbə indirilir və az qala hesab bərabərləşəcəkdi. Amma Ozobicin bu zərbəsindən sonra tutub az fərqlə qapının üstündən keçdi. Bir qədər dəqiqlik çatmadı, hepsinin təkrarına bir daha baxırıq. Rəşad Əzli irəldə idi bir qədər, top çərçivə getsə idi, götürə bilməyəcəkdi böyük ehtimalla. Və bu da son.
bitti. Rauf Cabbarovun final fiti Neftçinin Qəbələ üzərində 2-1 hesablı qələbəsini rəsmiləşdirir, hörmətli tamaşaçılar.